Hər vaxtı xeyir olsun, əziz və hörmətli tamaşaçılar. Həftənin 3-cü günüdür bugün və yenə də saatlarımız yəni eyni vaxtda təxminən hərdən bir bazı dəyişikliklər olur. Bugün 3-ün yarısında efirə başladıq və əvvəlcədən deyim ki, yaxşı bir veriliş olacaq. Çünki iki çox pozitiv, çox dəyərli qonaqlarımız var və onları dəvət edəcəm. Yaxşı mahnılar olacaq, hətta instrumental musiqilər də olacaq və ona görə indidən hazırlaşın. Tanışa, bilişə, dosta xəbər verin ki, eksponat başladı və oturun bizə baxın və verilişimizi başlayırıq. Qonaqlarımızı çağırmamışdan əvvəl bir Facebook ünvanımızı xatırladım, ondan sonra qonaqlarımızı dəvət edək. Bizim Facebook ünvanımız facebook.com/itvexprompt. Ora daxil olursunuz, arzularınızı, istəklərinizi yazırsınız, verilişimizdə görmək istədiyiniz qonaqları yazırsınız və biz də sizin xahişləri, istəkləri dəyərləndiririk. Əvvəlcədən təşəkkür edirik. Musiqiçilər də qonaqlarımızı qarşılamağa hər halda hazırdılar. Həmişəki kimi yaxşı bir kiçik bir musiqi parçası ilə. Onu da deyim ki, verilişimizin əvvəlində başlayanda bizim Yaqub Cavadovun rəhbərliyi ilə instrumental ansamblımız Alma-almaya bənzər filmindən yaxşı bir mahnı ifadə edilər, yaxşı bir instrumental musiqi. Buna görə onlara təşəkkür edirik, qonaqlarımızı dəvət edirik. Bugün iki xanım qonağımız var dediyim kimi və kimdə olar? Çox dəyərli, çox istedadlı iki xanımdır. Humay Qədimova və Sima Qasımova gəlir. Xoş gəlmişsiniz. Xoş gördük, xoş gününüzə gələk. Çox sağ olun. Aramızda danışan kimdir, daha çox danışan? Mən bilim yəni kimi müraciət edin. Bugün iki xanımın arasındayam. Belə yaxşı bir əhval ruhiyə var. Giyimlərimiz, filanlarımız, tonlarımız da... Təsadüfən, görürsünüz nə gözəl. Eynidir. Yaz gəlir də, biraz istədik ki, rəngli qeyin. İlk öncə salamlamaq istəyirəm, qismət. Sizi bizim gözəl verilişinizə dəvət eləmişsiniz. Yaxşı ki, sizlər varsınız. Gənc istedadlı insanlara, gənclərə dəstək olursunuz və mən salamlayıram, verilişiniz uğurlu olsun, xeyirli olsun, hər zaman baxırıq, böyük zövq alırıq, çünki bu eksprompt adı kimi özünü də doğruldur. Çünki burada ifa olunan bütün mahnılar hamısı eksprompdur, yəni belə deyək, məşqsiz, plansız və dəyərli ansamblımızı da salamlayıram Yaqub Cavadovun rəhbərliyi ilə. Gözəl ansamblımız bizim əziz dostlarımızdır. İnşallah bu günləri çalışacaq rəngərəng musiqi nömrələri tamaşaçılarımıza bəxş edək. Çox gözəldir qismət verilişin. Təşəkkür edirik dəvətinizə görə. Mən də öz adına təşəkkür edirəm. Gözəl verilişdir və seçimli verilişdir. Biz də dəvət aldıq, sevə-sevə də qatıldıq. Mən təşəkkür edirəm sizə gəldiyinizə görə. Çünki bizim arzumuz odur ki, verilişimizdə istedadlı insanlar olsun, canlı oxuyan, yəni canlı infalardan qaçmayan və sənətini canlı olaraq nümayiş elətdirən, çünki bilirsiniz ki, bu verilişdə canlı deyə məsuliyyət daha çoxdur. Ona görə, yəni, inanırıq ki, bugünkü verilişimiz də yaxşı olacaq. İnşallah. Birazdan danışarıq, amma mən istəyirəm ki, birinci mikrofonu verim Simaya. Bizə yaxşı bir mahnı oxusun. Hə, Humay, onlar da. Böyük məmuniyyətlə. Humay, sən öz tarifin yanında əyləş, mən də gələcəm indi sənin yanına. Simaya mən mikrofonu verim. Yaxşı bir mahnı ilə başlasın, sonra görək nə olur. Seçilib sevilə mahnılardan istəyirdim səsləndirək tamaşaçılarımız üçün, sizin üçün, izləyicilərimiz üçün. Gözəl ansamblımız, buyurun. Canım gözüm, hançer sözüm, yaralarım indime. Söz yarası yaman olur, göy nedir bil, bildirme. Söz yarası yaman olur, göy nedir bil, bildirme. Ne için ki?
gecelerdir, gündüzlerdir, dilinde acı sözlerdir. Ah gözler ne güzeldir, öldürür dirildir beni. Ah gözler ne güzeldir, öldürür dirildir beni. Ne için könül ağlatarsa, gözyaşlarım çağlatarsa, İkimiz bile bile özyaşımız dönüp sile. Örneç gelip dile. Bir günah ne sende bir ne bende. Her ikimiz bile bile özyaşım bile çıktık sile. Gözyaşımız dönüp sile. Bir günah ne sende. İşte aparıcı olanın müğənni olmasında böyle bir şeyler var. Yani qonaqlarımız gəlirlər, sonra Sima kimi mənə də çağırırlar. Yani Sima, niyə özün oxumursan? Mən alışmışam. Bir çox məclislərdə qismətlə iştirak edirik. Ona görə alışdım, ona görə elə bildim həmin məclisdə çağırdım səni. Amma çox gözəl alındı. Niyə ekspon? Yok, bir şey var ki, bilsən niyə? Çünki mən bu verilişdə bir növ ev yiyəsi funksiyasını daşıdığıma görə, məsəl üçün qonaqlar gəlirlər, biz istəyirik ki qonaqlarımız oxusun. Da tamaşaçılarımız istəyirlər. Sonra mən də qoşlanda biraz yəni bir mənalı qarşılanmır ki, buna bax, nə oldu yəni tək oxuya bilmir. Bu da şeylə ona qoşulur. Köməkliyə yaxşı oldu. Tək oxuyaram bunu. Ona görə də bundan sonra tək, yəni mənə tək. Mənə şey bel bağlama. Yaxşı, yaxşı. Humay? Bəli.
Bugün Humay deməli iki musiqi aləti ilə gəlib bizə qonaq. Biri tardır, artıq orada tar öz yerini tutub. Yəni o da bir qonağımızdır. Üçüncü qonaq. Bir də ud var, onu da birazdan gətirəcək. Humay onda çox gözəl bir mahnı ifa eləyəcək. Amma bundan başqa Humay bugün həm də bizə mahnı ifa eləyəcək. Yəni həm də müğənni kimi. Humay, mən yəni məni məzur gör. Yəni o qədər də televiziyaya baxan adam olmadığıma görə oxumaq çoxdandır, yoxsa təzədir, yoxsa nə ol, nə baş verir? Əslində bugünkü gündə düzdür, hər iki gözəl sənətçinin belə deyək də, arasında əyləşmişəm. Yəni çox çətin olacaq mənim üçün oxumaq bugün. Amma təbii ki, sizdən dəstək alıb, sizdən ilham alıb mən də yəni oxuyacağam. Amma oxumağım çox bir müddət deyil, yəni artıq bir ilə yaxındır, belə deyək də. Fəaliyyət deyim, oxuyuram deyim, nə deyim, amma yəni, belə deyək də, məşğul oluram. Yəni, bəlkə də həvəs göstərirəm, bəlkə də həvəsim var. Yəni, deyə bilmərəm nədir, indi onu tamaşaçılar, izləyənlər bilirlər. Belə deyək də, yəni, qismət bilirsən, hər zaman instrumentalistlər lap əvvəldən də, yəni, həm instrumental kimi fəaliyyət göstəriblər, həm də sonradan keçiblər oxumağa və pis də alınmayıb. Yəni, buna bir çox bizim sənətçi dostlarımız var. Bəli, misallar var. İndi mən də bilmirəm, məndə necə alınır. Onun da verişimizin irəliyən dəqiqələrində görəcəyik. Amma tar incimir bəs, yəni belə ki, mənə qalmır. Onu tarı küstürmürəm, təbii ki. Tara hər zaman, belə deyək də, vaxtımın çox hissəsini, zamanını tara ayırıram. Çünki tar fəaliyyətim artıq yəni, bütün, belə deyək də, mənim simam tarın simasında tanınıb və tamaşaçılar məni tarın simasında tanıyıblar və mən onu, belə deyək də, tək qoymaq məcburiyyətində də deyiləm. Həm də mən pedagoji fəaliyyətimlə də məşğulam. Bilirsiniz, Milli Konservatoriyanın nəzdində, Asif Zeynalov adına Musiqi Kollecində müəllimə kimi fəaliyyət göstərirəm. Bir neçə tələbələrim var. Yəni, istəsəm belə... Mümkün deyil, yəni, tarlan vaz keçmək. Mümkün deyil, çünki bu sənəti aparmaq lazımdır. Yəni, burada da mən Elman müəllimi salamlamaq istəyirəm. Bizim böyük sənətkarımızdır. Azərbaycanın, mən deyərdim, böyük sənətkardır və mən hər zaman Elman müəllimin, belə deyək də, zapsləri ilə böyüyürəm, böyümüşəm, hələ də böyüyəcəm, hələ də öyrənəcəm. Çox üzr istəyirəm, Humay, o tarı bir zəhmət olmasa bir götür. Gözüm sə. Yəni, tarla başlayaq, sonra ud da gələcək, sonra oxumaqlar da gələcək. Humay Qədimovanın ifasında yaxşı bir tarda gözəl bir musiqi ilə, təbii ki, bizim musiqçilərin müşahidi ilə yaxşı bir mahnı olacaq. Biz bunu gecə gündüz deməliyik efirdə.
Ruman ifasında yaxşı iki papuri mahnı səsləndi və indi efirimizdə reklamlar var, ondan sonra bərabərik. Əziz və hörmətli tamaşaçılar, efirimizdə yenə də ekspromptdur və reklamlardan qayıtdıq. Bayaqdan gördüyümüz kimi reklamdan sonra bizə qoşulanlar varsa, iki xanım qonağımız var bugün və ikisi də belə rahat-rahat oturdular. Belə bir şey yoxdur bizdə, yəni rahat oturmaq mümkün deyil. Rahatdır yeriniz. Kim ifa eləyəcəksə, buyursun, gəlsin bura. Mən reklamlarda bunu aydınlaşdıra bilmədim. Sima, yəni... Yeni mahnımı istərdim oxuyun. Bugün ilk dəfə sən verilişində sosial şəbəkələrdə... Hətta Facebookda da bunu biz elan eləmişdik və bunu gözləyənlər də var. Söz və musiqisi Arzu Yahyayevaya, aranjman Fərid İman, yepyeni bir mahnı anladım ki. Göndərin mahnını. Şeyi keçə bilsəydim, yenədən səni seçə bilsəydim, o zaman belə asan vaz keçməzdim. Elə bilmə ki, mənim üçün alsan, bugün var amma sabah heç yoxsan, belə sonluqla bitsin istəməzdim. İndi mənası varmı danışmağım, arışmağım, qovuşmağım. Qəlbdə yarası varmı alışmağın, evliliklə yarışmağın. İndi mənası varmı danışmağın, arışmağın, qovuşmağın. Qəlbdə yarası varmı alışmağın, evliliklə yarışmağın. Sonu yox bu sevginin, anladım başqasındadır meylin. Çarəsizcə başımı önümə əydim və getdim. Anladım ki özümü bu nə sevgidir, amma bilmədim sevdiyim evlidir. Unutmaq istəsəm nə hələ qəlbim dedim. Anladım ki sonu yox bu sevginin, anladım başqasındadır meylin. Çarəsizcə başımı önümə əydim və getdim. Anladım ki özümü bu nə sevgidir, amma bilmədim sevdiyim evlidir. Unutmaq istəsəm nə hələ qəlbimdədir. Unutmaq istəsəm də hələ bilsəydim, yenədən səni seçə bilsəydim, o zaman belə asan vaz keçməzdim. Elə bilmə ki mənim üçün asan, bugün var amma sabah heç yoxsan, belə sonluqla bitsin istəməzdim. İndi mənası varmı danışmağın, barışmağın, qovuşmağın. Alışmağım, evliliklə yarışmağım. Anladım ki sonu yox bu sevginin, anladım başqasındadır meylin. Çarəsizcə başımı önümə əydim və getdim. Anladım ki özümü bu nə sevgidir, amma bilmədim sevdiyim evlidir. Unutmaq istəsəm nə hələ qəlbimdədir. Sonu yox bu sevginin, anladım başqasındadır meylin. Çarəsizcə başımı önümə əydim və getdim. Anladım ki özümü bu nə sevgidir, amma bilmədim sevdiyim evlidir. Unutmaq istəsəm də hələ qəlbimdədir. Unutmaq istəsəm də hələ qəlbimdədir. Unutmaq istəsəm də hələ qəlbimdədir.
efirimizdə Sima Qasımova Azərbaycan musiqisinin, yəni biz də düzə-düz əyriyə əyridir də, Azərbaycan musiqisinin çox mükəmməl səsli və ifalı xanım müğənnisi mən hesab edirəm Simanı. Baxmayaraq ki, çox-çox efirlərə gəlmir, görmür, amma hər halda bu belədir. Humaya gəldikdə, indi Humaydan da bir mahnı olacaq. Humay bayraqlarda çalanda elə bildim ki, o Amazon xanımları olur belə cəngavər filan qılıncla. O necə egzotik bir gözəl görüntü varsa, Humay, sən də o tarında, o tarı tutuşu filan diyanmaq, o çalığı çox həqiqətən gözəldir. Yəni, bunu bugünə qədər heç kim risk eləyib eləməmişdi. Mən bildiyim qədər, ola bilər yanlış. Çox yəni gözəldir, yəni həddindən artıq gözəldir. Mən istərdim müəllimlərimizə təşəkkür edeyim qismən. Təbii ki, onların sayəsində biz hal-hazırda bu yerlərə kimi gəlib çıxmışıq. Əlbəttə. Milli Konservatoriyanın təhsil almışıq, hər ikimiz qrup yoldaşım olub Humayın. Neçə ildir? 10 ildir biz rəfiqəyik artıq. Bugün də qismət oldu, bir yerdə iştirak elədik. Gülyaz Məmmədovaya salam göndərirəm, təşəkkür edirəm. Müəllim Teymur Əmrəha, vokal müəllim, Dövlət onun tələbəsi olmuşam, Milli Konservatoriyada dərs almışam. Öpürəm, var olun deyirəm. Biz də bütün müəllimlərimizə, ustadlara təşəkkürümüzü bildiririk. Ümumiyyətlə, bizi tanıyanların hamısına salamlarımızı çatdırıq və icazə versəz, qismət biz başlayardıq. Mən, icazə sizindir. Yəni, mən danışam ki, bir balaca siz hazırlaşasınız. Biz istəyərdik ki, tamaşaçılarımızı ancaq musiqi ilə gəlmişik ki, onların görüşünə musiqi. Yəni, oxumaq. İndi oxumaq. İcazə versəz. Yəni, Humaydan bayaqdan o gözlədiyimiz bir oxumağı işidək, ondan sonra baxaq görün nə olur. Mən ilk öncə Rəşad qardaşımıza təşəkkürümüz bildirmək istəyirəm. Bu mahniyə görə çox əziyyəti oldu klaviş alətində. Bizim hörmətli dostumuzdur, hər zaman da dəstəyini əsirgəmir. Ümumiyyətlə, burada olan dostlar, başda da Yaqub müəllim. Rəşadın çox köməyi keçdi bu mahnıda. İndi bilmirəm, yəni siz bəyənəcəksiniz, yoxsa buyurun. Baxaq görək, baxaq görək. Buyurun. Gəlsin.
Teşekkürler. Efirimizde Humay Qədimova. Çok sağ olun. Aslında yani musiqiçidir ama Humay, getme. Bu instrumenti yani ben aslında böyle yüngül olacağını tasavvur edemedim. Humay gel. Çok yüngül bir instrumenti. Bu ümumiyyatla böyle mi olur yoksa? Ne? Ha, mizrab. Ümumiyyatla belə deyil bu, yani, yoxsa ağır olur normalde bu sənin özünə görə? Alet ümumiyyatla görünüşünə görə, bəli, yani, çəkisi çox yüngüldür. Ama görünüşünə baxanda elə bilirlər ki, çox ağır alətdir. Ama bunun o kadar kövrək səsi var ki, incə səsi var. Və o incəlik deyil, onun belə deyil, çəkisinə də... İndi kövrək səsi işlə bilərik də biz. Mən bu stulu... Yani hər halda bunu ayaqüstü çalmaq mümkün olmayacaq. Bir dakika, kamera olsun. Ama yaxşı bir mahnı. Çünkü biz tamaşaçılarımıza söz verdik. Tar da var, ud da var. Yani olmasa sonra deyəcəklər ki, söz verdi, sonra olmadı. Böyüm əmrəşim. Yaxşı məsəl üçün nə mahnı ola bilər? Hələ bilmirəm, indi yani, ekspromt. Yəni baxına görə, mizabı vurara görə nə çıxacaq? Ekspromt görə nə olur? Thank you.
Teşekkür ederim Humayet. Doğrudan da çok güzeldi. Ben hanımların ümumiyyətlə tarda, utda ve yani ifa edildiklerini eşitmemişim. Çok bana egzotik gelir bu. Çok güzeldi. Yani söz diyeceği bir söz yoksa onsuz da senefinden ne varsa gösterir Humayet. Teşekkürümü bilirim. Şimdi burada biraz olabilir tekniki kusurlar olabilir. Yani bizi üzülü hesab eləsinler. Olur, her şey olur. Tabii canlı efirdir. Tabii ki canlıdır. Musiqimiz de canlıdır. Hem de ekspromptu. Hem de ekspromptu. Ona göre bence her şey güzeldi. Çok sağ olun. Ben sana teşekkür ederim ve ümumiyyətlə belə verilişte aparıcı olmak çok yaxşıdır. Yani qonaqları çağırırsan, sen oxu, sen oxu, ben qulaq asıram. İndi istəyirəm ki, Sema, yaxşı bir mahnı fikirləşdin də. Fikirləşdim mən. Ondan danış. Öz Instagram səhifəsində bildirmişdim ki, belə gözəl qonaq olacaq İctimai Televiziyanın. Və dedim ki, hansı mahnını istəyirsiniz, tamaşaçılar desin, mən oxuyum. Və çox istək gəldi mənim ifamda Ah İstanbul mahnısına. Türk mahnısı istərdim bir dənə səsləndirim tamaşaçılar üçün və həm istəyirlər üçün. Seymurla bağır.
acı, ne acı. İnsan kendine ne kadar yedik. Bulunmadı ihaneti acı. Yürek bir kaça delik. Yapacak hiçbir şey yok. Gönül bu sevdi. Hem anlıyorum hem de çok acı. Tek taraflı bitti. Bir odos lazım şimdi bana. Bir kürek, bir kamyon. Sulada bir kaç şişe yakut. Yer gök kırmızı. Senin gelmişine geçmişine ayıp sayıp. Düşer üstüme akşamdan kalma sabah yıldızı. Niye davet eledim bura? Bu ne bu? Bu ne o deyir, bayağı mahnı okudu. Ne deyir? Enerji geldi. Öldürür bir ildirmeni. Ya bu ne ses bu? Ne okuma bu? Ne şey yani. Yani söz tapmıyorum demeye. Efir rejissorumuz vaktimiz ne kadar kalıp? Ne kadar kalıp vaktimiz? Ben bu arada fırsattan istifade edip bizim musikçilere teşekkürümü bildirmek isterim. Çünkü bu insanlar olmasa konaklarımız gelip burada bu güzel mahnıları ifade edebilmeyecekler. Ona göre de ayrılıkta Elman'a teşekkür ederim. Ansablımızın rehberi Yakup Cavadov, zərb aletlerinde İlgar, gitar, üzüstürüm sazda ve diğer simli instrumentlerde ifade edilir. Bizim Etibar, Nağara'da Ceyhun'du, klarnette çok değerli Seymur'du ve Nebidi Garmon'da, Reşat da bayağı da Sima'da qeyd elədi. Sintisatorda bizim için ifade edilir ve bu insanlar bizim efirimizi gözelleştirirler. Xüsusilə de ses rejissorumuz var İman. Ona da buradan böyük-böyük teşekkürlerimiz var ki bizim kiçik sesimizi belə böyüdürler. Size de teşekkür ederim davetinize göre. Vaxtımız, mən bax bunları deyəndə mən bunu da deyəcəm. Yuxarıdan mənə efir rejissorumuz deyir ki bizi niyə teşekkür yok? Yani biz de bu kollektivde əziyyət çekirik. Size de teşekkürümüz var. Teşekkür ederim. Ne güzel ki bizi böyle gözelleştirirsiniz burada. Yaxşı yaxşı gösterirsiniz tamaşaçılarımıza. Bütün ictimai telekanalları. Ayrıca bütün ictimai kanala. Ben balaca bir şey okumak istedim. Yaxşı bir bana şuur verirseniz eğer. Çünkü vaxtımız biraz var. Ve mikrofon kim istese bana koşulabilir. Seve seve. Sor. Kanal.
tellər, qara tellər Qapqaradı, qara tellər Qara tellər, qara tellər Qapqaradı, qara tellər Qıbrılanda qara tellər Yar Gözəldür ki ala tar xiridar əlinə Nə gözəldür ki ala tar xiridar əlinə Düşməsin hər yetənin çəngü dəfin tar əlinə Ay elman Musiqi səhnəsini eyzaqlər işxal etmiş Nitqidən bülbül şeydan salıb lamal etmiş Musiqi zövqü hülakülər bir hal etmiş Qoymayın musiqini kim düşə bir ar əlinə Düşməsin hər yetənin çəngü dəfü tar əlinə Gəzməmiş mülki raqı donanır Kabildən Quşur təsdifini zənn etmə bilir cahildə Nəğməyə avazı gərəkdir ki ona kamildə Artırar qədrini gəl düşsə sənətkar əlinə düşməsin Hər yetənin çəngü dəfi tavar əlinə Səndən sən ama etməm giləmən Səndən sən ama etməm giləmən Etsəm düşərəm dildən diləmən Etsəm düşərəm bana dildən Təşəkkür edirəm və verilişimiz artıq sona çatır. Təşəkkür edirəm sizə gəldiyinizə görə. Musiqçilərimizə təşəkkür edirəm. Hər kəsə təşəkkürüm var əziz tamaşaçılarımıza və verilişimizin sonunda Humay xanımın ifası ilə, gözəl bir ifası ilə verilişimizi yekunlaşdırırıq. Təşəkkürlər, saygılar. Çox sağ olun.
sen xoşbəxt sən yaradan. Qəmli günlər saçlarıma düşüb də yerə səni mən unuda bilmirəm. Qəmli günlər saçlarıma düşüb də yerə səni mən unuda bilmirəm. Unuda bilmirəm, unuda bilmirəm, unuda bilmirəm. Unuda bilmirəm, unuda bilmirəm, unuda bilmirəm. Yeah.